Prezident administrasiyası, nazirlikler, yerli icra organları büyük derecede artık kadr değişikliği baş verip bu hesap edirəm ki korrupsiyaya karşı mübarizədə önemli rol oynayacak. Ve aynı zamanda biz cəmiyyətdə də elə abhava yaratmalıyıq ki ictimai nəzarət güclənsin. Mən siz yaxşı bilirsiniz ki dəfələrlə bu məsələ ilə bağlı öz fikirlərimi bildirmişəm. Mən daim bunu deyirəm. Vətəndaşlara müraciət edirəm. Biganə qalmayın və nəzarət edin. İctimai nəzarət bir çox məmurları, yəni bu cinayət xarakterli işlərdən çəkindirəcək. Ona görə ictimai nəzarətin hansısa institusional formatı da gərək işlənilsin. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə. Və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir və deyə bilərəm ki, bir çox hallarda mediada olan məlumatlar təsdiqlənir. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır, amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Ona görə dövlət məmurları da bilməlidirlər. Onların işinə təkcə deməli prezident administrasiyası yox, həm ictimaiyyət, həm də media nümayəndələri nəzarət edir. Və hesab edirəm ki, vacib amillərdən biri də korrupsiya üçün meydanı daraltmaq. Burada da əlbəttə ki, institusional tədbirlər görülməlidir. Şəffaflıqla bağlı, deməli, hesabatlılıqla bağlı əlavə addımlar atılmalıdır. Bunu sadə, deməli, sözlə desəm, bütün sahələrdə asan modeli tətbiq edilməlidir. Çünki asan modeli artıq sınaqdan çıxmış bir modeldir. O da bizim təşəbbüsümüz idi. Bizə qədər bu cürə, bu miqyasda və bu əhatədə oxşar bir xidmət sahəsi olmamışdı. Bunu da biz eləmişik və bacarmışıq. Ona görə orada asan xidmətinin əhali tərəfindən bəyənmə əmsalı haradasa 98%-dir, bəlkə də çox. Mən təəccüb edirəm nə üçün 100% deyil. Çünki orada tam şəffaf deməli mənzərə mövcuddur. Ona görə bütün iqtisadi, sosial, məmur, vətəndaş münasibətləri sahəsində bu model tətbiq edilməlidir. Və məmur vətəndaş təmasları da yəni hardakı korrupsiya imkanları var minimuma endirilməlidir. Belə olan halda hesab edirəm ki, uğurlar daha da təsirli olacaq. Ancaq hesab edirəm ki, bizim siyasi iradəmiz artıq hər kəsə bəllidir. Və mən demişəm, əgər hansısa dövlət məmuru özünü dəmir barmaqlar arxasında görmək istəmirsə və əgər öz deməli çirkin əməllərinə əl çəkə bilmirsə, o könüllü vəzifədən çıxsın ki, özünü bədbaxt etməsin.